Olamaz şagirdler və abituriyentlər, növbəti üçüncü sualımıza diqqət yetirək. Mənfəət sözünün fonetik təhlilindəki səhvi müəyyən edin. Şagirdlər, mənfəət sözündə biz bilirik ki, tələffüz zamanı ənin biri düşəcək, digər ə isə uzun tələffüz olunacaq. Baxaq, bir şey yadda saxlamaq lazımdır ki, şagirdlər, fonetik təhlil zamanı vurğu, ahəng qanunu və heca sözün yazılışına görə digər artıq saitlərin, samitlərin təhlili isə tələffüz formasına görə aparılır. Sözdə iki sait, iki heca vardır deyil. Sözdə iki sait və iki heca vardır. Deməli, buradan görünür ki, bu tələffüzə görə nəzərə tutulub. Mənfəət sözündə tələffüz zamanı sözü bura biz yazaq. Söz yazılış olaraq səliqəsiz olsa da bu formada yazılacaq. Mənfəət. Deməli, şagirdlər. Burada gördüyünüz kimi mənfəət. Bu sözün düzgün tələffüz formasıdır. İki sait. İki sait var düzü tələffüzdə. Amma biz dedik ki, hecanı yazılışa görə götürəcəyik. Yazılışda isə neçə sait varsa o qədər heca var deməkdir. Mənfəət. Üç heca var. Deməli, A variantı səhvdir. Biz də burada nəyə soruşur? Səhvi soruşur. Aha. Deməli, A variantı qrammatik olaraq səhvdir, cavab olaraq düz ola bilər. Hələ ki, bunu ehtiyatda saxlayaq. Vurğu sonuncu hecaya düşür. Mənfəət, mənfəət. Bəli, vurğu sonuncu hecaya düşür. Vurğun da yenə yazılışa görə baxırıq. Mənfəət sonuncu hecaya düşür, bəli. Saitlərdən biri uzun tələffüz olunur. Gördüyünüz kimi burada ə uzun tələffüz olunur, bəli. C variantında sildi. Yazılışı ilə deyilişi fərqlidir. Bəli, mənfəət, gördüyünüz kimi yazılır, mənfəət tələffüz olunur. Fərqlidir. Hərflərə, hərflərlə səslər sadəcə bərabər deyil. Burada hərf səhvi var. Hərflərlə səslər sadəcə bərabər deyil. Bəli, hərflərin sayına baxaq biz. 1, 2, 3, 4, 5, 6, 7. 1, 2, 3, 4, 5, 6, 7. 7 hərf var. 6 səs var. Səs düşümü baş verib. Bəli, hərflərlə səslər sadəcə bərabər deyil. Bu variantda biz silirik. Deməli, cavab olacaq A variantı.